Hər birinizə salam, hər vaxtınız xeyir olsun. Bu videoda bu kəpənəyin sxemini sizlərlə bölüşürəm. İki növ ipdən istifadə etmişəm. Velour ipdən və nazik amigurumi iplərdən istifadə etmişəm. Siz hər iki hissəni nazik iplə toxuya bilərsiniz və yaxud da hər iki hissəni qalın iplə, yəni velour iplə toxuya bilərsiniz. İstədiyiniz iplərlə əslində toxuya bilərsiniz. Sadəcə ölçüsündə fərq olacaq. Sxemi, yəni görünüşü eyni olacaq. Baxın, belədir. Ölçüsünü sizə qeyd edim. Ölçüsü 16 santimetrdir. Baxın, başın bu hissədən bura kimi 16 santimetrdir. Belədir. Dəstək üçün kanalıma abunə olmağı, rəy bildirməyi və videolarımı paylaşmağı unutmayın. Əgər siz də mənim sxemlərimdən istifadə edib hər hansı bir oyuncağa toxusanız, şəklini göndərməyi və yaxud da məni işarə etməyi unutmayın. Sxeminə keçə bilərəm. Oyuncağı toxumaq üçün bu iplərdən istifadə edirəm. Bu velour ipdir, yarnart dolçadır ipin adı, amma istədiyiniz velour iplə toxuya bilərsiniz. Fərqli markaların velour ipləri var. Bu nazik iplərdir. Bu ip isə, bu iki ip Madamela doqu ipidir. 60% pambıqdır, 40% akrildir. Baxın, burada yazılıb. Yəni istənilən amigurumi ipindən istifadə edə bilərsiniz. Sonra çox az qırmızı rəngdə velour ip, gözlər lazımdır. Gözlər 8 mm-dir. Bir cüt 8 mm göz. Gözlərin arxalıqları da var. Sonra velour ipi toxumaq üçün 3.5 mm milçədən istifadə etdim. Mənim istifadə etdiyim tulipdir. 3.5 mm-dir. Əgər sizdə 3.5 mm yoxdursa milçə, 4 ilə də toxuya bilərsiniz, 3 ilə də toxuya bilərsiniz. 3 ilə toxusanız çox sıx alınacaq, 4 ilə toxusanız biraz boş alınacaq. 3,5 varsa ən yaxşısı 3,5-dir. Nazik ipləri toxumaq üçün isə 2.2 mm tuliplə toxudum. Baxın, bu. 2 mm ilə də toxuya bilərsiniz, 1.9 ilə də, 2.5 ilə də toxuya bilərsiniz, amma ən yaxşısı 2 və yaxud da 2,20 mm tulipdir bu oyuncaq üçün. Sonra qayçı lazımdır. İğnə lazımdır. İğnə isə ucu küt olan iğnə. Baxın, belə qalın iğnədir. Bundan istifadə edəcəm. İndi ilk olaraq bədən hissədən və bir də unutdum deməyi, sindifon lazımdır. Yəni elyaf sindifon bundan lazımdır. Bu sindifonun növləri var. Bir boncuk sindifon var, bir də belə sindifon. Boncuk sindifon varsa daha yaxşı, ondan istifadə edin. Yoxdursa bundan istifadə edə bilərsiniz. İndi ilk olaraq bədən hissədən toxumağa başlayıram. Bədən hissəni ağ rəngi ilə toxuyuram. Baxın, daha doğrusu ağ rəngdə deyil, süd rəngi kimi bir rəngdir. Belə. Və istəsəniz markerdən də, yəni sancaqdan da istifadə edə bilərsiniz. Əgər yoxdursa, fərqli rəngli ipdən biraz belə kəsib götürürəm. Sıra başlanğıcını qoymaq üçün istifadə edəcəm. Bir də qayçı alanda, əgər almamışsınızsa, bu qayçılardandırsa, bu tip qayçılar daha rahatdır kəsmək üçün. Baxın, bunlar. Bu, sonra bu. Əgər almamışsınızsa, yəni bu tip qayçılar alın. Bunun uç hissəsini kley yapışdırmışam deyə ucunda qalıb kley. Yəni bu tip qayçılar daha yaxşıdır. İndi bu velour ipi toxumaq üçün 2 yox, daha doğrusu 3.5 mm milçədən istifadə edirəm və toxumağa başlayıram. İlk olaraq 3 zəncir çəkirəm. Velour iplərdə ümumiyyətlə sehirli halqanı bu şəkildə edirəm mən. Fərqli formalarda eləmək olar, amma mən istifadə etdiyim budur. 3 zəncir çəkdim. Ortadakı ilməyə 6 ədəd sıx iğnə toxuyuram. 1, 2, 3, 4,
5 və 6. 6 da sıx iynə toxudum. İndi ilk ilmə baxın bu idi. Velur iplə təzə toxumağa başlayırsınızsa, ilk əvvəllərdə velur iplə toxuyanda sizə çətin gələ bilər. Amma sonradan yəni ilmələrin yerini görməyə bilərsiniz. Amma 2-3 dəfə toxuyandan sonra artıq adam öyrəşir və ilmələrin yerini görmək olur sərbəst. İndi ilk ilməyə bir ədəd sıx iynə toxudum və bura, baxın bura fərqli rəngdə ip qoyuram ki, yəni bilim ki, bura sıra başlanğıcıdır. İndi hər ikinci sırada hər ilməyə cüt toxuyuram. Bir ədəd sıx iynə toxumuşdum, eyni ilməyə bir ədəd daha toxuyuram. Yəni oldu cüt. İndi növbəti ilməyə keçirəm. Növbəti ilməyə də cüt toxuyuram. Üçüncü ilməyə keçdim. Üçüncü ilməyə də cüt toxuyuram. Yəni bir ilmənin içərisinə 2 ədəd sıx iynə toxuyuram. Cəmi 6 dəfə olacaq bu. Bu 4-cü ilmədir. Baxın, eyni ilməyə yenə cüt toxuyuram. Növbəti ilməyə yenə cüt toxudum və 6-cı ilməkdə nəhayət 6-cı ilməyə yenə cüt toxuyuram. Baxın, burada oldu 12 sıx iynə. Əgər toxumağa yeni başlayırsınızsa, sxemlə toxumağa yeni başlayırsınızsa, hər dəfə hər sıranın sonunda sıranı sayın. Burada olmalıdır 12 sıx iynə. Yəni sonradan toxuyanda, sökəndə velur ipi sökmək olmur. Sökülsə belə keyfiyyəti pisləşir, yəni ip didilir. Ona görə də yəni sayın, hər sırada sayın. Oldu 12 sıx iynə. Növbəti sırada bir tək bir cüt toxuyuram. Bir sıx iynə toxudum, növbəti ilməyə cüt toxuyuram. Yəni bir toxudum, eyni ilməyə bir ədəd daha toxudum. Baxın, növbəti ilməyə bir sıx iynə toxudum, keçirəm yanındakı ilməyə, yanındakı ilməyə isə 2 ədəd toxuyuram. Və bunu sıra sonuna kimi təkrar edirəm. Cəmi 6 dəfə təkrar etmiş oluram. Bir tək toxudum, bu oldu cüt. Yenidən bir tək, bir cüt, bir tək, bir cüt, yenə bir tək və bir cüt. Bu sırada bir tək bir cüt toxudum və sıra sonunda oldu 18 sıx iynə. Yəni burada 18 sıx iynə var. Növbəti sıraya keçirəm. Bu sırada 2 tək bir cüt toxuyuram. 1, 2. 2 sıx iynə toxudum. İndi cüt toxuyuram növbəti ilməyə. Yəni bir ilməyin içərisinə 2 ədəd toxudum. Yenədən 1, 2, 2 sıx iynə toxudum. 1 cüt toxudum. Eyni qayda ilə 1, 2, 2 sıx iynə toxudum. 1 cüt toxudum. 1, 2, 2 sıx iynə toxudum. 1 cüt toxudum. 1, 2, 2 sıx iynə toxudum. 1 cüt toxudum. Və sonuncu 1, 2, 2 sıx iynə toxudum və 1 cüt toxudum. Burada oldu 24 sıx iynə. Birinci sırada oldu 6 sıx iynə. Növbəti sırada hər ilməyə cüt toxudum. Oldu 12 sıx iynə. Üçüncü sırada oldu bir tək bir cüt. Yəni 18 sıx iynə. Sonuncu sırada isə 2 tək bir cüt toxudum. Burada isə olur 24 sıx iynə. Artıq artırmalar bitdi. Baxın, bu başlanğıc üçün bunu qoymuşdum. Baxın, eyni sonda, yəni sıra sonunda eyni yenə cüt düşdü. Yəni sonuncu 2 tək bir cüt. Sonuncu ilməyə cüt düşməlidir. İndi qeyd etdiyim kimi artırma bitdi. İndi isə düz toxuyacağım. Yəni hər ilməyə bir ədəd sıx iynə toxuyacağım və bunu 5 sıra təkrar edəcəm. Yəni hər sırada 24 sıx iynə olmaqla 5 sıra toxuyuram. 5 sıra artırma azaltma etmədən toxuyub geri qayıdıram. Və 5 sıra düz toxudum. Heç bir artırma azaltma etmədim. Hər sırada 24 sıx iynə oldu. İndi isə azaltmağa başlayıram. Baxın, sıra sonu, daha doğrusu sıra sonu, sıra başlanğıcı
ipi götürürəm və buradan yenidən sıra başlanğıcını qoyuram və toxumağa başlayıram. İndi isə azaldacağım bu sıradan etibarən 10 sıx iğnə toxuyuram. 1 2 3 4 5 6 7 8 9 10 10 sıx iğnə toxudum. Bir azaltma edirəm. Baxın, azaltma etdim. Yenidən 10 sıx iğnə toxuyuram. 1 2 3 4 5 6 7 8 9 10 10 sıx iğnə toxudum, yenidən azaltma etdim. Yəni bu sırada 10 sıx iğnə toxudum, bir azaltma etdim. Bunu 2 dəfə təkrar etdim. Növbəti sırada isə 9 sıx iğnə toxuyuram, bir azaltma edirəm. Yəni 1 2 3 4 5 6 7 8 9 9 sıx iğnə toxudum. Bir azaltma eləyirəm. Azaltmanı belə edirəm. İlmələrin üst qatlarına, yəni bizə tərəf olan qatlarından ipi keçirdirəm. Oldu azaltma. Yenidən 9 sıx iğnə toxuyuram. 1 2 3 4 5 6 7 8 9 9 sıx iğnə toxudum. Bir azaltma etdim yenə. Yəni bu sırada 9 tək bir azaltma etdim və bunu 2 dəfə təkrar etdim. Növbəti sırada 8 tək bir azaltma. 1 2 3 4 5 6 7 8 8 sıx iğnə toxudum. Bir azaltma etdim. Yenidən 1 2 3 4 5 6 7 8 8 sıx iğnə toxudum və azaltma etdim. Sıra sonuna gəldim. Baxın. Əgər toxumağa yeni başlayırsınızsa, bu ipi, yəni işarətləyicini hər sırada yerini dəyişin. Hər sırada qoyun ki, itirməyəsiniz yeri. Sonuncu oldu 8 tək bir azaltma və içərisini biraz doldururam. Artıq çünki yeni azaldacağım. Balacalaşacaq baş hissə, yəni bu hissə tam doldura bilməyəcəm. Ona görə də indidən doldururam. Baxın, belə doldurdum. İndi növbəti sıraya keçirəm. Bu sırada isə 4 tək bir azaltma edirəm və bunu 3 dəfə təkrar edirəm. 1 2 3 4 4 sıx iğnə toxudum. Bir azaltma eləyirəm. Yenidən 1 2 3 4 4 sıx iğnə toxudum. Azaltma etdim. 1 2 3 4 4 sıx iğnə etdim. Toxudum. Bir azaltma etdim. Yəni 4 tək bir azaltma etdim. 4 tək bir azaltma edəndən sonra bunu 3 dəfə təkrar etdim. 4 tək bir azaltmanı bu son sırada 3 dəfə 4 tək bir azaltma etdim. Burada oldu 15 sıx iğnə. Başa keçməmişdən əvvəl buranı sayın. Sayın ki 15 sıx iğnə olsun ki sxemin davamı düz gəlsin. Yəni sonradan sökməyəsiniz.
İndi burada oldu 15 sıx iğnə. İndi isə artırma, azaltma etmədən düz toxuyuram. 2 sıra 15 sıx iğnə toxuyuram. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. 15 sıx iğnə oldu. Bir sıra düz toxudum. İndi bir sıra daha toxuyuram. Yenidən 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14 və 15. 2 sıra düz toxudum. Artırma, azaltma etmədən 15 sıx iğnə toxudum. İndi isə artıq artırmaya keçirəm. Baş hissəyə keçirəm və bu sırada artırma edəcəm. Burada 15 sıx iğnə olmuşdu. İndi isə hər ilməyə cüt toxuyuram. Yəni 15 dəfə cüt toxuyuram. Bunu bura qoyuram. Bu sırada həmişə mütləq sayın. O birisi sıralarda saymasaz belə bu sırada mütləq sayın. Çünki sıx olduğu üçün ilmələr itə bilir yeri. Baxın, bir ədəd toxudum. Eyni yerə bir ədəd daha toxudum. Bu oldu bir cüt. Növbəti ilməyə 2 cüt oldu. Yəni hər ilməyə cüt toxuyuram. 3 cüt, 4 cüt, 5 cüt, 6 cüt, 7 cüt, 8 cüt, 9 cüt, 10 cüt, 11, 12 cüt, 13, 14 və sonuncu ilməyə yenə cüt toxuyuram. Hər ilməyə cüt toxudum burada. Baxın, oldu belə. Yəni bu sırada oldu 30 sıx iğnə. İndi növbəti sıraya keçirəm. Bu sırada yenə artırma edirəm. İndi isə 4 tək bir artırma edirəm. Yəni 4 tək bir cüt toxuyuram. Və bunu 6 dəfə təkrar edəcəm. 1, 2, 3, 4. 4 tək toxudum. 1 cüt toxuyuram. Bu sırada da mütləq diqqətlə toxuyun. İlmələr itə bilər. İlmələr çox sıx-sıxdır bir-birinə ona görə. 1, 2, 3, 4. 4 sıx iğnə toxudum. 1 artırma edirəm. Yenidən 1, 2, 3, 4. 4 sıx iğnə toxudum. 1 artırma etdim. Bunu 6 dəfə təkrar edəcəm. 1, 2, 3, 4. 4 sıx iğnə toxudum. 1 artırma edirəm. 1, 2, 3, 4. 4 sıx iğnə toxudum. 1 cüt toxudum.
və sonuncu 1, 2, 3, 4. 4 sıx iğnə toxudum. Sonuncu ilməyə cüt toxudum. Sonuncu ilmə cüt olmalıdır. 4 tək bir cüt toxudum. 6 dəfə təkrar etdim. Oldu 36 sıx iğnə. Burada 36 sıx iğnə var. Artıq artırmalar bitdi. İndi isə artırma azaltma etmədən düz toxuyuram. Burada 36 sıx iğnə var idi. Hər sırada 36 sıx iğnə olmaqla 3 sıra toxuyuram. Heç bir artırma azaltma etmirəm. 3 sıra düz toxuyub yenidən qayıdıram. Və 3 sıra artırma azaltma etmədən düz toxudum. İndi bu sıradan etibarən azaltmağa başlayıram. Daha doğrusu yalnız bu sırada azaltma edəcəm. Bu sıra başlanğıcına ipi yenidən qoyuram. Yəni sıra başlanğıcını itirmirəm. İndi 3 ədəd arxa-arxaya azaltma edirəm. 1, 2 və 3. 3 ədəd azaltma etdim. Sonra 2 ədəd sıx iğnə toxuyuram. 1 ədəd toxudum. 2 ədəd sıx iğnə toxudum. Və bu 2 sıx iğnələrin arasına ip taxıram. Bu ipi bura taxmaqda məqsəd mərkəzi bilməkdir. Yəni azaltmalar tən ortaya düşsün. Yəni bu tərəf və bu tərəfə eyni düşsün. Ona görə bu ipi qoyuram ki, yerini itirməyim. 2 ədəd sıx iğnə toxudum. Yenidən 3 ədəd azaltma edirəm. 1, 2, 3. 3 ədəd azaltma etdim. Baxın, burada 3 ədəd azaltma etdim. Bu sıra başlanğıcıdır. Bu ip sıra başlanğıcıdır. 3 ədəd azaltma etdim. Sonra bir sıx iğnə toxudum. Bu ipi qoydum. Yenidən bir sıx iğnə toxudum. Sonra 3 ədəd azaltma etdim. Yəni burada arada 2 sıx iğnə var idi. O 2 sıx iğnənin ara hissəsinə bu ipi qoydum. İndi davamını isə sıra sonuna kimi hər ilməyə bir ədəd sıx iğnə toxuyuram. Yəni 22 ədəd sıx iğnə toxuyacağam. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21 və 22. Yəni sıra sonuna gəldim. Oldu 22 ədəd sıx iğnə toxudum. İndi bu sıradan sonra isə 3 sıra artırma azaltma etmədən yenidən düz toxuyuram. Yəni heç bir artırma azaltma etmirəm. 3 azaltma burada etdim, 3 azaltma burada. 36 sıx iğnə idi. Bu azaltmaları edəndən sonra burada qalır 30 sıx iğnə. İndi artırma azaltma etmədən 3 sıra 30 sıx iğnə toxuyub yenidən qayıdıram. Və 3 sıra düz toxudum. İndi isə gözlərini taxıram. Daha doğrusu əvvəlcə içərisini biraz doldurum. Bu hissə boşdur. İçərisini doldururum. Sonradan gözlərini taxıram. Böyle doldururam içərisini. Və əlimlə düzəldirəm ki, hər tərəfi eyni olsun. Dəqiqə sindifon götürürüm. Bu oyuncaqlarda, velur iplə olan oyuncaqlarda adətən boynuna heç nə qoymuram, dəstək qoymuram. Onun üçün də sıx doldururam ki, boynu düşməsin. Yəni boynu yaxşı qalsın.
milçə köməkliyi ilə də filan eləyə bilərsiniz sindifonu. İndi baxın, burada göz yeri qoymuşdum. Ortadan bir dənə ip qoymuşdum. İndi gözləri taxmaq üçün bu ipin, baxın bu ip buradadır. Baxın bu ipin, yəni azaltdığım sıra ilə ondan növbəti sıra arasına taxıram. Yəni yuxarıdan saydıqda 1, 2, 3, 3-cü və 4-cü sıra arasına taxıram. Baxın 1, 2, 3. 3 sıra saydım. Baxın bu hissəyə. Bu ip taxmışdım ya bura. Buradan 2 ədəd bu tərəfə. Bunu taxıram bura. Bir göz oldu bu. İndi bu ipdən 2 ilmə də bu tərəfə taxıram. Yerləri düz oldu. Yerləri düz olmadı. 1, 2, 3. Baxın belə. Yəni yuxarıdan sayanda 1, 2, 3. 3-cü ilə 4-cü sıra arasına taxıram və arasında 4 sıx iynə olmalıdır. Artıq bunu çıxardıram. İndi arxa hissələrini birləşdirəcəm. Bəzi kurçoklarda bu hissə biraz dar olur. Gözə keçmir. Ona görə də kurçokun köməkliyi ilə belə edirəm. Və gözü edəndə belə möhkəm edirəm ki, yoxsa göz belə aralı qalır. İndi digərini də edirəm. Və gözlərin arxa hissəsini indi yandıracağım. Baxın, möhkəm oldu. İndi bu hissələri yandıracağım. Ona görə yandırıram ki, daha möhkəm olsun. Yəni çıxmaq ehtimalı olmasın. Yandırmasanız da olar. Əslində bu möhkəmdir. Yəni çıxmayacaq onsuz da. Amma hər ehtimala yandırıram. Belə edəndən sonra dəmir məndə budur. Bunun köməyi ilə belə edirəm. Tez eləmək lazımdır ki, yoxsa sonra bərkiyir, əymək olmur. Və bir də eləyəndə ehtiyatla eləyin ki, iplər falan yanmasın. Artıq gözləri taxdım. İndi bu sıradan etibarən azaltmağa başlayacağım və sindifon içərisini də dolduracağım. Onun üçün sindifon da qoyum və azaltmağa başlayıram. Son sırada məndə oldu 30 sıx iynə. Yəni burada 30 sıx iynə var. İndi azaltmağa başlayıram. İlk olaraq buradan sıra başlanğıcına qoyum ipi. İndi bu sırada 8 sıx iynə toxuyuram, bir azaltma edirəm. 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 sıx iynə toxudum. Bir azaltma edirəm. Yenidən 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 sıx iynə toxudum. Bir azaltma edirəm. Yəni bu sırada 3 dəfə azaltma edirəm. 8 tək bir azaltma olmaqla. 1, 2, 3, 4,
5, 6, 7, 8. 8 sıx iğnə toxudum. 1 azaltma edirəm. İndi növbəti sırada isə 7 tək bir azaltma toxuyuram. 1, 2, 3, 4, 5, 6 və 7. 7 sıx iğnə toxudum. 1 azaltma etdim. 7 tək bir azaltmanı 3 dəfə təkrar edirəm. Cəmi 3 dəfə. 2, 3, 4, 5, 6, 7. Yenidən azaltma etdim. Və sonuncu. 1, 2, 3, 4, 5, 6 və 7. Yenidən azaltma edirəm. Burada oldu 7 tək bir azaltma. Və burada saysaq 24 sıx iğnə var. İndi isə içərisini doldururam. Və dolduranda yanıq hissələri yaxşı doldururam. Yəni başın yumru alınması üçün hər tərəfini doldururam. Əlimlə hər tərəfini eləməliyəm. Yəni uzunsov olmasın boş. Baş uzunsov olmasın. Bir də görürsünüz ki, çünki eyni sxemlə toxuyub başı uzunsov alınanlar olur. Onun səbəbi içərisini yaxşı doldurmamağınızdır. Baxın, dolduran zaman aşağı hissələri yaxşı doldurun. Yəni dolduranda baxın belə əlinizlə aşağıya və sağ yanıqlara, yanıq tərəflərə eləyin. Baxın belə. İndi buradan baxanda görürəm başın arxa hissəsi əyridir. Ona görə də başın alt hissələrini, arxa tərəfdən alt hissələrini də belə doldururam. Yumru alınması üçün. Yəni hər dəfə dolduranda baxıram. Hansı tərəfi yaxşı deyil, hansı tərəf əyridirsə oranı doldururam. Yəni necə doldurdum elə də qalacaq. Sonradan yəni düzəltmək olmur. Ona görə də əvvəldən doldurduqca hər tərəfinə baxıram. Baxın belə. Bu hissədə biraz boşluq var. Baxın oldu belə. İndi isə azaldıram yenə. Bu sırada isə azaltma 2 tək bir azaltma edirəm. 1, 2. 2 sıx iğnə toxuyuram. 1 azaltma. 1, 2. 2 sıx iğnə toxudum. 1 azaltma etdim. Yenidən 1, 2. 2 sıx iğnə toxudum. 1 azaltma. Yəni 6 dəfə bunu təkrar edirəm. 1, 2. Burada bir ilmə itdi. Baxın, arada bir ilmə getdi. Əgər ilmə itdisə, sonradan artıq sxem düzgün gəlmir. 2 sıx iğnə toxudum. Yenidən azaltma etdim. 1, 2. 2 sıx iğnə toxudum. 1 azaltma etdim. Və sonuncu 1, 2. 2 sıx iğnə toxudum. 1 azaltma etdim. İndi başın bu hissələrini də doldururam.
Çünki artıq get-gedə bağlandığı üçün baş sonradan doldurmaq olmur. Onun üçün də bu başın bu tərəflərini də doldururam. Əlimlə baxın, belə böyük hissələr edirəm. Yəni yan tərəflərə. Baxın, belə. İndi bu sırada bir tək bir azaltma edirəm. Yəni sıra başlanğıcını, sıra sonunu və ya başlanğıcını itirmirəm. Baxın, ipin düzdür. Hər dəfə belə hər sıra başlanğıcında da qoymaq olar. Yəni izi ilə də getmək olar. İndi bir sıx iynə toxuyuram, bir dəfə azaltma edirəm. Yenidən bir sıx iynə toxudum. Bir azaltma etdim. Bir azaltma, yeniden bir sıx iynə, bir azaltma, bir sıx iynə, bir azaltma, bir tək, yeniden bir azaltma. Baxın, oldu belə. İndi bu ipi artıq çıxartdım. Baxın, baş belə alınır. Bir azca uzun kimi alınır, amma çox yox. İndi bu sırada isə 5 ədəd azaltma edəcəm arda-arda. Bir azaltma. Artıq ip qoymadım sıra başlanğıcına. Ehtiyac çoxdur ona. 2 azaltma. 3 azaltma. Bir dəqiqə buradan çıxdı. 3 azaltma. 4 azaltma. Və 5 azaltma. 5 azaltma edəndə burada qalır 7 sıx iynə. Və buradan ilmək sürüşdürmə edirəm. Bir zəncir çəkib ipi kəsirəm. İpi çox uzun kəsməyə ehtiyac yoxdur. Çünki öz ipi ilə baş hissəni bağlamayacağım. Baxın, oldu belə. İndi bu ipi belə içəri keçirdirəm. Ehtiyac yoxdur buna. Baxın, belə içəri keçirdim. İndi üst formasını düzəldəcəm. Bunun üçün bu qəhvəyi rəngli ipdən istifadə edirəm. Məndə istifadə etdiyim ip Madamella dokudur. Amma istənilən nazik ipdən, yəni oyuncaq iplərindən istifadə edə bilərsiniz. İpi kəsim biraz. İndi qaşların eləməmişdən əvvəl üst hissənin formasını düzəldim. Sonra qaşlar edəcəm. Bunun üçün ağ rəngdən də, yəni oyuncaq ipiniz rəngdə ipiniz varsa daha yaxşı olar. Eyni rəngdən eləyəsiniz. Nazik ipdən amma. Məndə məsələn belə ip var. Baxın, bu rəngə oxşar. Biraz belə kəsirəm bundan. Yəni əgər eyni tonda yoxdursa, eybi yox. Fərqli, biraz bu rəngə yaxın rəngdə olar. Yəni lap tünd qara, korичневый da olmasın. Yəni biraz açıq rənglər olar istənilən. Yəni bilinməyəcək onsuz da. İndi boyun hissədən bu artırmalar etmişdim burada. Baxın, bu artırmalardan gözün, baxın, bu hissəsindən iynəni keçirtdim və buradan bu hissədən iynəni yenə keçirdirəm, geri qaydıram və bu arasında bir və yaxud da 2 sıx iynə qalsın. Yəni eyni yerdən keçirtmirəm iynəni. Və bu belə aşağı doğru.
Baxın, bunu belə sıxıram və düyünləyirəm. Bunu ipi 2 qat eləyin ki, dartanda ip qırılmasın. Yəni bir qat eləməyin. Əlimlə də biraz düzəldirəm. Və düyün atıram bura. Düyün etdim. İpi kəsirəm, çox qısa kəsmirəm. Mən ipləri həmişə uzun saxlayıram. Baxın, oldu belə. Belə edəndə həm üzü məncə şirin görünür, yanaq hissələri falan görsənir. Həm də ki, ağız hissəsi yaxşı görünür. Baxın, yəni bu hissə belə batır içəri, ona görə məncə yaxşı görünür. Amma əgər xoşunuz gəlməsə, siz bu sıxmanı eləməyə də bilərsiniz. Baxın, bunu belə etdim. İndi qaşlarını edəcəm. Qaşları üçün qalın iynəni götürdüm. Bu qalın iynəni ona görə qalın iynə ilə tikirəm ki, bu ipi velur ipi nazik iplə tikəndə didilir. İstər-istəməz ipi deşir, ucu miz olduğu üçün. İndi qaşlarını edirəm. Baxın, gözün üstündən bir sıx iynə yuxarı. Belə 2 dəfə keçirdirəm. Belə. Və baxın, belə. Bir dəfə daha edirəm. İndi növbəti tərəfə keçirəm. Növbəti qaşa. Baxın, bu oldu birinci qaş. Eyni istiqamətdə. İki dəfə belə keçirdirəm ipi. Sonradan isə üzərinə ipi doluyuram belə. Baxın, belə. Bunu qaşlarımı etdim. Qaşları oldu belə. İndi isə ağız hissəni baxın, belə edəcəm. Deməli, necə olur? Gözdən 2 sıx iynə aşağı. 1, 2. 2 sıx iynə aşağı. Belə. Bir dəfə də belə edim. Nazik olmasın çox. Baxın, oldu belə. Qaşları bitdi. İndi qaşların ağzını etdim. İndi isə yanaq hissələrini edəcəm. Biraz dartdım ki, bu hissə biraz sıxılsın. Yəni belə az bir şey görünsün də, burada qaraltı kimi. İndi burada yanaqlarını eləyəcəm. Yanaqları üçün isə belə qırmızı ip. Nazik ip də olsa edə bilərsiniz, fərqi yoxdur. Mən indi bu qırmızı iplə etdim. Yəni nazik, əgər qırmızı rəngdə ipiniz varsa, onunla da eləyə bilərsiniz. Belə. İndi
Baxın, gözdən bir sıx iğnə aşağı. Baxın, oldu belə. İndi bunları bağlayıram. Düyün edirəm bunları. Və bu qəhvəyi rəng qalır. Elə qəhvəyi rəngidir əslində. Kəsirəm, ehtiyac yoxdur bunlara. Baxın, oldu belə. Bundan bu sxemdən, yəni bu hissədən başqa oyuncaqlarda da istifadə etmək olar.